Salam əziz ballar, hər birinizi xoş gördük. Necəsiz? Ümid edirəm ki, yaxşısız gözəl ballar. Gözəl ballar, bugünkü dərsimiz yüzlük kvadrat üzərində məşğələlər. Əgər sizin yadınızdadırsa, biz ikinci sinifdə yüzlük kvadratın özü ilə tanış olmuşduq. İndi isə bizə hər yüzlüklərə aid, məsələn 100, 200, 300, 400, 500, 600, 700, 800, 900. Deməli, onların hər birinə aid yüzlük kvadratlar yaratmaq olar bu şəkildə. Baxın, bizə bir dənə nümunə verib. Məsələn, 200-lüyün kvadratını veribdir. Gəlin, indi bizə verilən deyir ki, yüzlük kvadratdan istifadə etməklə tapışıqları yerinə yetirin. Deyir ki, 286-dan, gəlin burada, demək, yüzlük kvadratında 286 rəqəmini tapım. 286, aha, tapdım. Deyir, 4 vahid azalan sıra ilə yazın. 286-dan 4 sıra 1, 2, 3, 4. Aha, növbəti nə oldu? 282. Bu hissəsini yaza bilərik. 200, bir dəqiqə, 282. Bu A-ya aiddir, A-ya aiddir. 262-yə qədər davam edirik. Sonra 1, 2, 3, 4. 278 növbətisidir. Sonra yenə 1, 2, 3, 4. Aha, 274. Siz bunu çıxıb tez rahat tapa bilərsiniz. Amma çətinlik çəkirsinizsə, bu şəkildə şəkil üzərində də izahada qulaq asasa edə bilərsiniz. 262-yə qədər davam edəcək. Daha sonra yenə 4 addım davam edirik. 1, 2, geriyə azalıraq. Fikir verin, geriyə gedirik. İrəli yox, geriyə. Çünki 286-dan 262-yə doğru getdikcə nə olur? Rəqəmlər azalır. Deməli, geriyə gedirik. Və 4. Deməli, növbəti rəqəmimiz nə olacaq? 270. Sonra yenə 1, 2, 3, 4. Yəni 266. Sonra 1, 2, 3, 4. Elə 262-nin özü olur. 262-yə qədər. 262-ni yazmasaq da olar. Yəni 286-dan 262-yə qədər olan rəqəmlər. A-nı yazdıq. Gəlin, keçək B-sinə. B-sində deyir ki, 222-dən 296-ya qədər ədədləri 222-ni tapım. Aha, 222-ni tapıram. Deyir, 222-dən 296-ya qədər 222-ni işarətlədim. Bir də 296-nı işarətlədim. Deyir, 12 vahid artan sıra ilə 222-nin üstünə 12 gəlsəm nə edər? Bəli, 234. Və yaxud da siz bura kimi aşağıya qədər düşsəniz, 10, 11, 12. Yazırıq ki, altda 234, B-yə aid yazırıq, 234. Növbətisini yenə 12 vahid artan sırayla geçsəm, üzərinə 12 gəlsəm, 246 edər. Siz saymaqla da tapa bilərsiniz. Belə düşünün də, 10, sonra 2 dənəsini də artırın. Bax, növbətisi aşağıda burada olmalı idi, düzdür mü? 10 vahid artsaydı. Axı, bizə 12 vahid dediyinə görə 2 addımda irəli getdim. Tez rahat tapdım, 246. Sonra yenə 12 gəlsəm nə edəcək bu səfər? 258 yazıram, 258. Sonra yenə 12 vahid irəliləsəm, nə olacaq? Növbət dəfə nə olacaq? 270. 270. Sonra yenə 12 vahid addımlasam, bax bu deməli sətir 10 vahiddir onsuz da. 11, bu da 12. Yəni 282. Növbət dəfə deməli 282 tapdım. Sonra növbət dəfə deməli 12 addım irəliləsəm gəlib hara düşəcək? 294. Aha, 296-ya artıq yaxınlaşdıq. Deməli, bizim alacağımız rəqəmlər 6-dan rəqəm tapdıq. 234, 246, 258, 270, 282, 294. Siz yüzlük kvadratın şəklini də çəkib dəftərinizə bu cür üstündə də yazmaqla göstərə bilərsiniz. Sonra 203-dən 217-yə qədər tək ədədləri yazın.
Əvvəl siz mənə deyin görüm, tək ədədlərin sonu nə ilə bitirdi? Bəli, xatırlayaq. 1, 3, 5, 7, 9 ile biten ədədlər nə olurdu? Tək ədədlər. Cüt ədədlər isə sonu 0, 2, 4, 6, 8 ile biten ədədlər nə olurdu? Cüt. Bizə lazımdır tək olsun. Tək ədədlərlə cüt ədədlər ümumiyyətlə necə artırdı? 2, 2 artırdı, düzdür mü? Bu da çox asan. 203-dən 217-yə qədər deməli. Bunu heç ora cədvələ də ehtiyac yoxdur. Sadəcə 2-2 artır-artıra gedirsiniz C variantında. 205, 2-2 gələ-gələ gedirsiniz. 207, 208, 208, baxın, səhv yazdım. 209, adam mexaniki yazanda artıq düşünür bir-bir artır. Amma bir-bir deyil, 2-2-dir. Ola bilər, çaşa bilərik. Amma əsas odur ki, diqqət edək, səhv olmasın. Sonra 211, daha sonra 213, sonra 215. Növbəti ilə 217 özüdür. Yəni, 203-dən 217-yə qədər tək ədədlərimiz hansılar oldu? Bunlar oldu. Əgər istəsəz burada, yəni 100-lük kvadratdan tapmaq istəsəz, 203, sonra 205, 207, 209, 211, 213, 215. Növbəti rəqəmimiz nədir? 217. Elə 217-nin özü artıq var, bilirdik. Yaxşı, keçək tapşırıq 2-yə. Deyir, 100-lük kvadratın hissələrini doldurun. Nümunəyə uyğun hesablamaları yerinə yetirin. 2 nümunədə siz əlavə edin. Gəlin, baxaq. Baxın. Siz 276-dan əvvəlki rəqəmi tapmaq istəsəz buradan şəkildən də tapa bilərsiniz. Başa düşmək istəyirsinizsə, sətirdən baxın. 276-dan əvvəl gələn rəqəm nədir? 275. Bu sətir üzrədir. Düzdür mü? 275, 276. Sütun üzrə, üzü aşağı düşəndə rəqəmlər, vahidlər necə artırdı? 10. Deməli, 285 olacaq. Bu isə 286. Aha, tapdıq. İndi bizə bunu istəyir ki, toplanma qaydasını göstərək. Baxın, 200, baxın, bunu ziqzaq şəklində düşün. 285 ilə 276-nı toplayacağım. 275 ilə də 286-nı toplayacağım. Və fikir versəniz, görəcəksiniz ki, cavabları eyni çıxacaq. Deməli, gəlin mən bunu bir dənə səliqəli yerdən yazım. Siz də görəsiniz. Aha. 275 oldu burada. Burada 285 oldu. Burada da 286. Aha, biz dedik ki, 285 ilə 276-nı toplayacaq. 285 üstəgəl 276 bərabərdir. 275 ilə də 286-nı toplayacaq. 275 ilə 286. Aha, 5 ilə 6-nı toplayan 11 bir yadda. 7 ilə 8-i toplayan 15 bir yadda vardı 12. 2 ilə 2, 4. Bir də yaddan vardı 521. Gəlin bu birisinə baxaq. 5 ilə 6-nı toplayan 11 bir yadda. 7 ilə 8-i toplasam 15 bir də yadda vardı 15 bir də yadda vardı. 16. Mən burada hesablayarkən nə isə səhv eləmişəm. Deməli, 7 ilə 8, 6 olmalıydı burada. Daha sonra 2 ilə 2-ni toplayan 4. 4-ün üstə də 1 gələndə 5. Aha, keçək bu birisinə. 217-dən sonraki hansı rəqəm gəlir? 218. Aşağı düşəndə sütun üzrə olanda necə artırdı? Onun artırdı. Yəni 227. Bu isə 228. Aha, yenə eyni qaydda 227 ilə 218-i topluyuruq. 217 ilə də 228-i topluyuruq. Baxın, fikir verin. Bax, deyəcəksiniz ki, niyə görə bunların cavabları bir-birinə bərabər olur? Fikir verin. Burada bunun onluğu artıqdır. Burada isə bunun onluğu artıqdır. Yuxa,
Aşağı hissəyə baxın, rəqəmlərə baxın, necə həll. Fikir versəniz görərsiniz 227 217-dən 10 vahid böyükdür. Amma ikinci tərəfə fikir versəniz 218 228-dən 10 vahid kiçikdir. Ona görə bu cür şəkildə tarazlanır. Yəni cavablar bir-birinə nə edir? Bərabər olur. Gəlin yoxlayaq. 7-dən 8-in 15 bir yadda, 2 ilə 1-in 3, bir də yadda vardı 4. 2 ilə 2-ni toplayanda 4. Sonra 7 ilə 8-i toplasam 15, bir yaddımda. 1 ilə 2-ni toplasam 3, bir də yadımda vardı 4. 2 ilə 2-ni toplayanda 4. Yəni 445. İstəyir ki, bir nümunədə biz yazaq məsələsi üçün. Bura yazıram ki, 202. 202-dən əvvəl gələn ədəd nədir? 201. Yaxşı, sütun aşağı düşdüyü zaman olur nə? 211. 10 vahid artır. 212. Və bunları başlayın bir-birindən toplamağa. 211, üstəgəl 202. Cavabım nə edəcək? 413. Keçirəm digərinə. 201-dən 212-ni toplayıram. 201, üstəgəl 212. Yenə nə edəcək? 413. Artıq gözəl ballar. Üçünü mən yazdım. Qalanını da sizin öhdənizə buraxıram. Ümid edirəm ki, sizin üçün çətin olmayacaq. Baxın, burada bir dənəsini də deyim sizə. Yenə də hər ehtimala qarşı birdən çətinliyimiz olar. İndi 275-dir məsələm aşağıda. Yuxarıya doğru qalxdıqca nə edir? 10 vahid, minus 10 vahid azalacaq. Yəni, 265 olacaq. 265-dən sonra 266, 276. Yenə toplamaq qaydası eyni qaydada toplayırsınız. Görəcəksiniz cavablar eynidir. Düşünürəm ki, artıq bu sizə çətin olmamalıdır. Məsələn, 238-dən əvvəl nə gələr? 237. 237, 10 vahid aşağı düşür. Sütun üzrə aşağı düşəndə 10 vahid artır. Yox, yuxarı qalxanda isə 10 vahid azalır. 247, 248. Siz bunun doğruluğunu yoxlamaq üçün əlbəttə ki, buradan yüzlük kvadratdan da istifadə edə bilərsiniz. Gələk bunun ikinci hissəsinə. Aha. Deməli, əvvəl bizə nümunə göstərib. 203, 200, baxın. Bunları tapmaq əgər sizə çətin görünürsə, belə düşünün. 203-dən sonra nə gəlir? 204. Sonra 205. 203-dən sonra 213, 223. Baxın. 223, 224, 225. 213, 214, 215. Sütun üzrə baxın. 205, 215, 225. Yəni, bunları tapmaq çox asandır. Nə edibdir? 203-dən 214 və 225-i toplayıb. Sonra fikir verin. 205-dən 214, 223-i toplayıbdır. Aha, burada fikir verməli olduğunuz şeyə fikir verin. Ortadakı 214-lər hər ikisində eynidir. Bundan işimiz yoxdur. Aha, bax, burada 203, burada isə 225-ə fikir verin. Baxın, 203-dür, burada nədir? 205, bu hissəyə fikir verin. Deməli, burada 205 ondan 2 vahid böyükdür. Amma indi gəlin bu tərəfdə baxın. 225 yuxarı, 223-dən 2 vahid böyükdür. Ona görə misalları topladığınız zaman cavablar nə olacaq? Eyni olacaq. Məsələn, gəlin birinə baxaq. 218-dən sonra aşağıya 10-10 neyinir? Artır. 228, 238. Aha, bu boşluğu tapdıq. Yəni, sizin toplayacaqsınız burada. 238, üstəgəl 229, üstəgəl 220. Sonra 218, üstəgəl yenə bu şəkildə 229, üstəgəl 240. Və fikir verin. 238-dən 218-ə fikir verin. 238 burada nə qədər? 20 vahid çoxdur. İndi bura baxın. 220 ilə 240-a fikir verin. 220 240-dan 20 vahid kiçikdir. 20 vahid kiçikdir. Ona görə tarazlıq qorunur. Bax, ortadakı rəqəmlərdə onsuz da eynidir. Ona işimiz yoxdur.
Bu tərəfdə baxın, eyni dərəcədə artıb azalma var. Ona görə topladığımız zaman cavablar nə olacaq? Eyni olacaq. Sonra indi gəlin baxaq. Bax buradakı rəqəmi tapmaq istəyirsinizsə, çətin gəlirsə 207-dən əvvəl nə gəlir? 206. Deməli burada nə imiş? 205 imiş. 205, 215, 225. 226, 227. Baxın 207, 217 rahat tapa bilərsiniz. Bizim işimiz bunlarla təbii ki, bu boşluqlarla işimiz yoxdur. Mən bunu siz başa düşəsiniz deyə yazırdım. Bizim burada etməli olduğumuz, deməli, misal şəklində göstərəcəksiniz ki, bu rəqəmləri toplayanda, bu rəqəmləri toplayanda bir-birinə nə edir? Bərabər olur. Heç nə, bayaqca yazdığım qaydada yazacaqsınız məsələsi üçün 200, deməli, 225, üstəgəl 216, üstəgəl 207. Sonra aşağıda yazacaqsınız 205, üstəgəl 216, üstəgəl 227. Bu şəkildə yazacaqsınız. Bir nümunədə bizim yazmağımızı istəyir məsələsi üçün. 211, 212, 213. Sonra 200, baxın indi sütun şəkildə düşürəm. Deməli, 200 nə olacaq? 21, 222, 211 idi, 221, 231, 232, 233. Bu şəkildə yazırsınız və toplamalarını da qeyd edirsiniz. Bu mənim yazdığım nümunədir. Siz istəsəz özünüzdən başqa bir nümunə də əlbəttə ki göstərə bilərsiniz. Gözəl balalar. Bugünlük dərsimiz bu qədər. Hələlik əziz balalar. Özünüzə yaxşı baxın.